Müdafiə Nazirliyi hərbi xidmətdən tərxis edilməklə bağlı vətəndaşlara müraciət edib. Nazirlikdən verilən məlumata görə bir qrup hərbi qulluqçunun səfərbərlik üzrə hərbi xidmətdən tərxis edilməsi haqqında Prezident İlham Əliyevin ötən gün imzaladığı sərəncamın icrasının sürətləndirilməsi məqsədilə səfərbərlikdən tərxis edilməklə əlaqədar hərbi qulluqçuların göstərilən kateqoriyalara aid olmasını təsdiq edən sənədlərin notarial qaydada təsdiq olunmuş surətləri Azərbaycan ordusu müvafiq hərbi hissələrinə deyil, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin yerli idarə, şöbə və bölmələrinə təqdim olunmalıdır.